Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sentyabrın 6-sında gözlənilən hava şəraiti açıqlanıb. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Xidmətindən verilən xəbərə görə, Bakıda və Abşeron yarımadasında dəyişkən buludu olacağı, arabir tutulacağı gözlənilir. Gün ərzində bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Havanın temperaturu gecə 18-20, gündüz 23-26, Bakıda gecə 18-20, gündüz 23-25 dərəcə isti olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Havanın temperaturu gecə 16-21, gündüz 25-29, dağlarda gecə 3-8, gündüz 9-14 dərəcə isti olacaq.